Amerika Birləşmiş Ştatlarında itlər arasında müəmmalı xəstəlik yayılır. Tənəffüs şikayətlərinə səbəb olan xəstəlik 14 əyalətdə qeydə alınıb. Potensial ölümcül vəziyyətə nəyin səbəb olduğunu müəyyən etmək üçün səylər göstərilir. Mütəxəssislər antibiotik müalicəsinə davamlı yeni bakteriya növündən şübhələnirlər. Qısa müddətdə pnömoniyaya səbəb olan xəstəliyin simptomları arasında Həftələrlə davam edən öskürək də var. Ariqon ştatında indiyədək 200 hadisə qeydə alınsa da, Kaliforniya, Florida və Vaşinqton kimi ştatlarda da xəstə heyvanlara rast gəlinib. Hələlik xəstəliyin insanlara keçməsi ilə bağlı heç bir sübut yoxdur. Bununla belə baytarlar it sahiblərindən xəstə heyvanlarını təcrid etmələrini xahiş ediblər.